2023-cü ilin 19-20 sentyabr tarixlərində Qarabağ İqtisadi Zonasında həyata keçirilən antiterror əməliyyatı zamanı ağır yaralanan Azərbaycan ordusunun zabiti Leytenant Bağırov Ülvi Hənifoğlu 7 aprel 2024-cü il tarixində müalicə olunduğu tibb müəssisəsində vəfat edib. Azərbaycan Respublikası Müdafiə Nazirliyindən verilən məlumata görə, Müdafiə Nazirliyinin rəhbərliyi şəhid zabitimizin ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin.